Avropa Şurasının Parlament Assambleyası çərşənbə günü axşam Strasburqda qış sessiyasının plenar iclasında Azərbaycan üzrə iki məruzəyə baxıb. Onlardan biri Monitoring Komitəsinin məruzəçiləri Pedro Agramunt və Josef Grechin Azərbaycanın Avropa Şurası qarşısında öhdəliklərini yerinə yetirməsi ilə bağlı, ikincisi siyasi məhbuslar haqqında Alman deputatı Christoph Strasserin hazırladığı məruzədir. Əvvəlcə məruzəçilər öz hesabatlarını təqdim ediblər, daha sonra sənədlər paralel müzakirə olunub. Pedro Agramunt məruzəni balanslı adlandıraraq son 5-6 ildə Azərbaycanın öhdəliklərinin monitoringi üzrə belə sənədlərin qəbul edilmədiyini xatırladı. Ötən ilin sonunda siyahımda olan 14 nəfərin əfv edilməsinə baxmayaraq, Azərbaycanda siyasi məhbuslar problemi hələ də həll edilməyib deyə Strasser bildirib. Müzakirələr zamanı Agramunt və Grechin məruzəsi ümumilikdə dəstək tapıb. Strasserin hesabatı ətrafında müzakirələr tamamilə ziddiyyətli olub. Lüksemburqdan deputat Anna Brasser Strasserin məruzəsini alqışlayıb. Biz məhbusların bir hissəsinin azad edilməsini alqışlayırıq, amma siyahıya yeni məhbuslar əlavə edilib. İnsanların öz əqidələrinə görə həbsi yol verilməzdir, deyə Brasser bildirib. O, Strasserə viza verilməməsini pisləyib. Strasseri dəstəkləyən deputatların anti-Azərbaycan lobbisi adlandırılmasına etiraz edib. Britaniyalı deputat Robert Walter Strasserin məruzəsini tənqid edib. Onun məruzəsi bloqlara və qeyri hökumət təşkilatlarının məruzələrinə əsaslanır. Hesab edirəm ki, bu bizim işimizi nüfuzdan salır. Biz Strasserin məruzəsini qəbul etməyəcəyik, deyə Walter bildirib. Almaniyalı deputat Katrin Werner məruzəçiyə monitoringi aparmaq üçün viza verilməməsinin yanlış olduğunu deyib. Avropa Şurası ölkələrində siyasi məhbus olmamalıdır. Onlar hamısı azad edilməlidir, deyə Werner qeyd edib. İtaliyadan deputat Luca Volente, Agramunt və Grechin məruzəsində Azərbaycandakı irəliləyişlərin qeyd edilməsi ilə razılaşsa da, məhkəmə ifadə azadlığı sahəsində problemlər, jurnalistlərə hücumlar, siyasi məhbusların mövcudluğu ilə bağlı narahatlığını bildirib. Almaniyalı deputat Vialo von Gramon Tabadelin fikrincə Azərbaycanın ədliyyə sistemi Avropa prinsiplərinə və normalarına uyğun deyil. Norveç deputatı Liz Kristoffersen Azərbaycanda toplaşmaq azadlığının məhdudlaşdırıldığını, jurnalistlər və fəalların saxta ittihamlarla təqib olunduğunu deyib. Fransalı deputat Jean-Marie Bockel Strasserin məruzəsinin natamam olduğunu və ona səs verməyəcəyini bildirib. Azərbaycan nümayəndə heyətinin üzvü Rövşən Rızayev Strasserin məruzəsini təqzib edərək Azərbaycanda insanların əqidələrinə görə cinayət təqibi olmadığını deyib. Biz demokratiya qurulmasında həmkarlarımızın köməyinə ümid edirik. Strasser özü Azərbaycanda olsa və hər şeyi öz gözləri ilə görsə yaxşı olardı, Rızayev əlavə edib. Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov bir ölkə üzrə eyni zamanda iki məruzənin müzakirəyə çıxarılmasını tənqid edib. Strasserin məruzəsi həddindən artıq qəribə təqdim edildiyi halda ona necə səs verə bilərik? Məruzədə ümumiyyətlə mövcud olmayan insanların adları var. Biz Strasserin əleyhinə deyilik, məruzənin əleyhinəyik. Onun məruzəsi ümumilikdə Avropa dəyərlərini sarsıdır, deyə Seydov bildirib. Kanada nümayəndəsi Cornel Tissu Azərbaycanda seçkilərin bir dəfə olsun demokratik qiymətləndirilmədiyindən narahatlığını ifadə edir. O, seçki məcəlləsinə dəyişikliklər etmək zərurətini qeyd edib. Kanadalı deputat korrupsiya dövlət orqanlarının qeyri-şəffaflığı siyasi pluralizmin olmaması barədə danışıb. Müzakirələrə yekun vuran Christoph Strasser qeyd edib ki, missiyanı yerinə yetirərkən ona viza verməyiblər. İndi isə ölkəyə gəlməməkdə qınayırlar. Mənim ölkəyə səfər etməyimə imkan vermədilər, indi subyektivlikdə ittiham edirlər. Məruzəm dərin araşdırmalara əsaslanır. Biz məlumatı tamamilə müxtəlif mənbələrdən alırdıq. Biz ədalətsiz olaraq həbs edilənlər naminə işləməliyik, deyə Strasser bildirib. Strasserin məruzəsi üzrə qətnamə qəbul edilməyib. Onu 74 deputat dəstəkləyib, 125 deputat əleyhinə səs verib. Bununla belə, Agramunt və Grechin 196 səs lehinə, 2 səs əleyhinə olmaqla qəbul edilmiş məruzəsində siyasi məhbuslar probleminin həlli haqqında tələb yer alır. Aşbanın qətnaməsində həmçinin Azərbaycanın seçki sisteminin təkmilləşdirilməsi, GHT-lərin qeydiyyatında maniyələrin aradan qaldırılması, beynəlxalq GHT-lərin qeydiyyatı
prosedurlarının asanlaşdırılması, parlamentdə müxalifət fraksiyasının yaradılması üçün şəraitin təmin edilməsi və s. tövsiyə olunur. Qətnamədə həmçinin Qarabağ münaqişəsinin həll edilməmiş qaldığı qeyd edilir və münaqişənin BMT Təşkilat Şurasının, AŞPA-nın, ATƏT-in və Avropa Parlamentinin qətnamələrə əsasında nizamlanmasına dəstək ifadə olunur. Qətnamədə Azərbaycanın Avropa Şurası qarşısında öhdəliklərini tam yerinə yetirməsinə qədər AŞPA-nın monitoringi altında saxlanması zəruri hesab olunub. Qətnamə layihəsi üzrə bugünkü səsvermə ilə mənim missiyam başa çatdı. Avropa Şurası Parlament Assambleyasının məruzətçi Kristofer Strasser plenar iclasdan sonra keçirdiyi mətbuat konfransında AŞPA-da Azərbaycanda siyasi məhbuslarla bağlı məruzəsinin qəbul edilməməsini şərh edərkən belə deyib. Bu səsvermənin nəticələri təkcə mənim məğlubiyyətim deyil, həm də Assambleyanın Hüquqi Məsələlər və İnsan Hüquqları Komitəsinin və bütünlükdə Assambleyanın məğlubiyyətidir. Azərbaycanda siyasi məhbusların mövcudluğu faktdır, deyə Strasser bildirir. O, həbs edilmiş jurnalistlərin və fəalların konkret adlarının göstərildiyi məruzənin qəbul edilməməsindən təəssüfləndiyini deyib. AŞPA-da Azərbaycanla bağlı müzakirələrdən sonra sessiyada iştirak edən Azərbaycanlı hüquq müdafiəçiləri Rəşid Hacılı, Emin Hüseynov, Rəsul Cəfərov və Məlahət Nəsibova mətbuat konfransı keçiriblər.